Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə, Füzuli şəhər ərazisində torpaq uçqunu nəticəsində vətəndaşın uçqun altında qalması barədə məlumat daxil olub. Nazirlikdən verilən məlumata görə, məlumatla əlaqədar dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri əraziyə cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən məlum olub ki, yeraltı qaz boru xəttində bərpa işləri aparılan zaman baş vermiş torpaq uçqunu nəticəsində bir nəfər vətəndaş uçqun altında qalıb. Həyata keçirilən təcili və təxirəsalınmaz tədbirlər nəticəsində vətəndaş uçqun altından çıxarılaraq xilas edilib. Samit Əşimov, Bugün TV.